Hal-hazırda şəhidimizin yoldaşı və övladıdır. Hal-hazırda dəyərli izləyicilər, biz Tovuz rayonu Ağdam kəndindəyik. Şəhidimiz Allahıma rəhmət eləsin, Məmmədov Elşad Dönməzoğlunun. Gördüyünüz bu körpə övladıdır. Elə belə yolda şəhid olmadı. Vətənin yolunda sinəsini verdi, vətənin yolunda da... Yəni bizim gənclərimizə nə deyə bilərsiniz? Yəni? Can sağlığı, mənim oğlum kimi qoçaq oğul olsunlar, mədənin mərfətli qoçaq. Dağa duğanın da qabağından qaçmasın. Hərbidən qaçanlar var, hərbi yox, yox, heç mənim oğlum elə oğlu olmayıb, hamı tanıyıb. Bütün o yenidən xəbər ala bilərsiniz. Mənim oğlum da çox oğlu olub. Hamının hündür, baya böyük oğlum. 25 yaşı var idi. Bir dənə oğlu qal 6 aylıq. Heç onunla cəmi biz 15 günə görüşmədi. Öpüb onu qucağına ala bilmədi. Şəhidin də neçə aylıqdır körpəsi? 6 aylıqdır. 6 ay tamam deyib. Yəni həyat olsun. Allah rəhmət eləsin. Ödənə bir canı. Bütün şəhidlərimizə Allah rəhmət eləsin.